Salam, hoş gördük sizi izleyiciler. Bugün Cumhuriyet günümüzdür. Azərbaycan Türklerinin gelmiş, keçmiş en büyük bayramıdır. 28 may Azərbaycan Demokratik, Azərbaycan Xalq Cumhuriyetinin yaranması münasibətilə bütün izleyicilerimizi, bütün Kanal 13 auditoriyasını ve milletimizi, bütün Türk dünyasını təbrik edərək bugünkü verilişimizi məhz 28 may değerleri ve bugünümüz mövzusunda size təqdim edəcəyik. Verilişimizin qonağı fəlsəfə üzrə fəlsəfə doktoru, dosent, bütün Azərbaycan ucaqlarının Türk dünyası ilə əlaqələr üzrə muavini Faiq Ələkbərlidir. Faiq Bey, hoş gördük. Hoş gördük, bayramımız mübarək. Sizin de bayramımız mübarək. Hər halda 28 may deyərkən, şübhəsiz ki, Məhəmməd Əmin Rəsulzadə, Cumhuriyyətimizin banisi, Topçubaşovlar, Xoyskilər, Nəsib Bey, Yusuf Beylilər, Həsən Bey, Ağayevlər, Hudadat Bey, Rəfi Beylilər və bu siyahını çox uzatmaq olar. Hər birinin ruhuna böyük sayğı ilə bu iki verilişimizi başlayırıq, hörmətli Faiq Bey ilə. Faiq Bey, niyə bizim üçün 28 may bu qədər əzizdir? Bəlkə də bu fərdi bir düşüncə ola bilər. Mən 28 may dəyərlərində çox bağlı bir insanam. Bəlkə də bu mənim içimdən də qaydan ola bilər, amma toplum üçün də 28 maydan dəyərli bayram mən düşünmürəm. Şəxsən mən. Niyə belədir bizim üçün? Çox sağ olun. Rüfət Bey, 28 may bizim üçün niyə yeni bir dəyərə çevrildi? Əslində bizim üçün bir istiqlal bayramıdır, müstəqillik günüdür. Çünki 1991-ci ilin 18 oktyabr əslində müstəqilliyin bərpası günüdür. Doğru. Yeni dövrdə bizim müstəqillik günümüz, istiqlal günümüz 1918-ci il 28 may tarixidir. Bu böyük Azərbaycanı, bütün Azərbaycan xalqını və coğrafiyasını nəzərdə tutsaq, biz 90 il Azərbaycanımızın quzeyində bu müstəqilliyi itirdik. Ona qədər yenə deyək ki, yarım müstəqil olsa da, qismən müstəqil olsa da bizdə xanlıqlar var idi. Azərbaycan Türk xanlıqları var idi. Ancaq bildiyimiz kimi 1813 Gülüstan müqaviləsi və 1828 10 fevral Türkmənçay müqaviləsi nəticəsində Qacarlar dövləti Azərbaycanın tamamına sahib çıxa bilmədi və Azərbaycanın quzeyi, ümumiyyətlə Güney Qafqaz Çar Rusiyasının işğal altında qaldı. Biz görürük 1813-1828 bu 90-100 illik bir müstəmləkəçilik dövrüdür. Və 90-100 ildən sonra biz təxminən, yəni bu dönəmdə, bir əsr yaxın dönəmdən sonra biz yenidən müstəqilliyimizi əldə etmişik, Azərbaycanın quzeyində əldə etmişik. Çünki əslində Azərbaycanımızın güneyi də daxil olmaqla digər bölgələrimiz Qacarların, yəni Qacar Türk dövlətinin deyək, tərkibində idi. İndi o dönəmdə Qacarlar demək olar ki, İranlaşmışdı, yəni Türk beyni deyildir, o başqa bir məsələdir, düşüncə olaraq elə deyildir. Ona görə də bizim böyük ideoloqumuz, milli ideoloqumuz Azərbaycan Cumhuriyyətinin qurucusu və ilk dövlət başçısı, yəni söhbət Azərbaycan Cumhuriyyətinin ilk dövlət başçısı olmağından gedir. Onun Rəsulzadənin təbrincə desək, Məhəmməd Əmin Rəsulzadənin təbrincə desək, istiqlalın yenidən dadını gördü. Yəni 28 may o 100 illik o işğalçılıq dönəmindən sonra Azərbaycan türkləri, azərbaycanlılar yenidən istiqlalın dadını gördü. Yenidən öz üç rəngli bayrağına qovuşdu. Yəni öz bayrağına qovuşdu. Əlbəttə ondan öncə biz bilirik ki, bizim Azərbaycan Cumhuriyyətinin ilk bayrağı sözün açığı qırmızı rəngdə və 8 güşəldə. Ancaq bütün hallarda Azərbaycan quzey Azərbaycan türkləri Qafqaz türkləri belə bütövlükdə götürdükdə, çünki biz ona da bəlkə toxunarıq, ancaq yəni, biz bilməliyik ki, hər halda bütün Azərbaycan türkləri deyil, yəni Azərbaycan türklərinin bir qismi. Mən deyərdim, hətta belə geniş anlamda götürsək, deyək ki, 30%-i, yəni %30%-i öz müstəqilliyinə, itirilmiş müstəqilliyini bərpa etdi. Ona görə bizim üçün bu dəyərlidir. Bilirsiniz, bu 28 maya, mənim düşüncəmə görə hələ 28 may fəlsəfəsini biz yetərincə dərk etməmişik toplum olaraq.
28 may dedikdə bəzən bilirsiniz, bəzən mənim üçün biraz da o deyik dodaq qaçırdan bir təbəssümə də yaradır. Niyə görə nə bilim qadınlara azadlıq verildi, digər məsələlər oldu. Bilirsiniz, əslində bizim tarixi dövlətlərimizdə bu cür hüquqlar olmuşdu. Biz yeni dövrdən baxdıqda bəli, yeni dövrümüzdə də xüsusən də o qəribin gətirdiyi. Hə, o anlamda da. Ancaq mənim üçün Faiq bəy hər zaman Rəsulzadə ilə bağlı, cümhuriyyətimizlə bağlı söz düşərkən mənim 1925-ci ildə Rəsulzadənin İstiqlal Məfkurəsi və Gənclik adlı bir məqaləsi çap olunub İstanbulda. Orada qeyd edir ki, Rusiya idarəçiliyindəki uzun illər olduğu kimi oxuyuram, Rusiya idarəsindəki müsəlmanlara türk dedirtmək bugün qazanılmış bir davadır. Ayrıca yalnız türk kəlməsi deyil, Azərbaycan adı da qazanılmışdır. Yəni, 1918-ci ilin 28 mayı bizim üçün təkcə Azərbaycan adlı bir dövlətin yaranması deyil, millətimizin adının gerçək adının özünə qaytarılmasında da, eyni zamanda dövlətimizin adının yenidən bir cümhuriyyət halında da ortaya çıxmasında da 28 mayın önəmli. Yəni, bəli, 28 may fəlsəfəsi haqqında çox danışmaq olar. Onun ancaq əsas tezislərindən çox Məhəmməd Əmin Rəsulzadə çox düzgün buyururdu. Yəni, mən də hesab edirəm ki, bunu son zamanlarda yazdığımız məqalələrdə və kitablarda da ifadə etməyə çalışırıq ki, türklük və azərbaycanlılıq. Biz bunu yenidən bərpa etdik. Biz yeni bir şey qazanmadıq. Biz bunu bizdən uzaqlaşdırılmış iki önəmli dəyəri, türklük dəyərini, türk dünya görüşünü və Azərbaycan dəyərini və Azərbaycan dünya görüşünü yenidən bərpa etdik. Yəni, bilirsiniz, burada bəzən bu türklük dedikdə bunu genlə bağlamaq, Azərbaycan dedikdə bunu coğrafiya ilə bağlamaq, mən yanlış görürəm sizin açığı. Yəni, bu bir yanlışdır. Burada müəyyən bir doğru tərəflər ola bilər belə götürdükdə. Yəni, burada həm də gen də var təbii türklükdə. Azərbaycanda bir coğrafiya vətən anlayışı da var. Ancaq təkcə burada bu məhdudlaşdırıcı, yəni bu cür görmək biraz məhdudlaşdırıcıdır. Daha geniş anlayışdır. Ziddiyyətli tərəfləri var mı? Məncə, Azərbaycançılıq deyəndə, Azərbaycançılığı türklüyün içərisində görürük. Elə deyil mi? Bu ki, Azərbaycanda millətin əksəriyyəti Azərbaycan türklərindən ibarətdir ki, digər xalqların hüquqları da onlar qədər də, onlardan da artıq xüsusi fərmanla, mən 1992-ci ilin sentyabr fərmanını xatırlatmaq istəyirəm. Bilirsiniz, mənə elə gəlir ki, bugünkü reallıqdan danışaq da, 28 may dəyərlərindən danışırıqsa, bugün 28 may dəyərlərinin, yəni müasir dönəmimizdə, çağdaş tariximizdə son 3-10 illiyə əgər nəzər salsaq, ən böyük zərbəsi 1995-ci il konstitusiyasında olub. Millətin adı niyə Azərbaycanlı olmalıdır? Əgər bu Azərbaycanlı kəlməsi digər xalqların haqqına girmək deyilmi? Digər xalqlar əgər özlərini etnik adları ilə çağıra bilirlərsə, mən türk adı ilə çağıra bilmirəmsə, burada mənim də haqqım. Yəni, söhbət bərabərlikdən gedirsə, 1995-ci ildə konstitusiyadakı o Azərbaycanlı və dilimizə Azərbaycan dilinin salınması məncə bugünkü problemlərimizin kökündə dayanan bir məsələdir. Rəfət Bey, bax, elə məsələ budur. Biz 28 may ümumiyyətlə, yəni cümhuriyyət dəyərlərini nə dərəcədə mənimsəmişik və bunu nə dərəcədə əməl edirik. Belə götürəndə Azərbaycan müstəqilliyini bərpa etdikdən sonra özünü Azərbaycan Cumhuriyyətinin, Azərbaycan Xalq Cumhuriyyəti ifadəsini işlədilər. Əslində o dövlətin rəsmi olaraq adı Azərbaycan Cumhuriyyətidir. Bu məsələnin bir tərəfidir. Hələ də biz bunları şu insanların şuuruna yetirməkdə çətinlik çəkirik. Ancaq nə demək istəyirik? Cumhuriyyətin dəyəri var. Əgər biz varisiksə 91-ci ilin 18 oktyabrında, yaxud ondan öncə hələ 91-ci ilin avqustun 30-unda suverenlik haqqında əslində orada qəbul olunmuşdu. Sadəcə bildiyimiz kimi 18 oktyabrda sadəcə bu müstəqillik aktı parlamentdə də belə deyək də bir daha öz təsdiqini tapdı. Ondan öncə əslində 30 avqustda bu məsələ əsasən yəni Azərbaycanın müstəqilliyi öz əksini tapmışdı. Yəni nə demək istəyirik? Əslində burada biz görürük ki, bəli, Azərbaycan Cumhuriyyətinin davamı 18-20-ci illərdəki olan Azərbaycan Cumhuriyyətinin rəsmi olaraq və hüquqi olaraq, mənəvi olaraq davamı Azərbaycan SSR-i, yəni Azərbaycan, bugünkü Azərbaycan Respublikası Azərbaycan SSR-inin deyil artıq, Azərbaycan Cumhuriyyətinin davamıdır. Onun bayrağını, onun deyək ki, rəsmi dilinin adını, onun hər bir atributunu, yəni gerbini,
qəbul etməlidir. Varislik budur. Ancaq sizin dediyiniz kimi bu varislik prinsipi ilk illərdə, yəni deyək ki, dilimiz türk dili 92-ci ilin dekabrında, yəni o zaman Azərbaycan Respublikasının prezidenti Əlfəz Elçibəy tərəfindən bu məsələ realizləndi, sonra parlamentdə də təsdiq olundu. Ancaq üstündən 3 il keçdikdən sonra 95-ci ildə yenidən bu məsələyə müraciət olundu. Yenidən bu məsələ konstitusiyada yəni dəyişdirildi belə deyək, xalqın səs verməsi ilə. Mən əslində hesab edirəm ki, 95-ci ildə məhz biz elə sizin də ifadə etdiyiniz kimi təkcə mədə çox şeylərdən getgidə imtina edirik. Yəni Azərbaycan Cumhuriyyətinin dəyərlərindən yavaş-yavaş biz demək olar ki, Azərbaycan SSR-nin varisliyindən daha çox çıxış edirik. Mən bununla bağlı 6-7 il buna qabaq bir məqalə yazmışam. Təzad yaranır. Mən 6-7 il buna qabaq biz kimin varisliyik? Mən məqaləmin adı da belə idi. 2012-ci ildə, yanılmıramsa, 2012-ci ildə belə bir məqalə yazmışdı ki, biz kimin varisliyik? Azərbaycan Cumhuriyyətinin, yoxsa Azərbaycan SSR-nin varisliyik, Sovet Azərbaycanının varisliyik. Faktiki olaraq, əgər biz kağız üzərində bəzi məsələlərdə cümhuriyyət belə götürəndə də müstəqillik haqqı olsun, digər məsələlərdə olsun, kağız üzərində biraz ki cümhuriyyətin varisi kimi görsənirdi. Ancaq sonradan o kağız üzərində də dəyişməyə başladı. Yəni rəsmi olaraq dilimizin adı Azərbaycan dili. Sonra biz hətta sərhədinə belə sahib Sərhəd, hətta mən sizə bir şey deyim ki, Rüfət bəy, mən bunu belə yazanda Azərbaycan Milli Elmlər Akademiyasının fəlsəfə institutunda bu cür məqalələr yazanda ki, biz əslində 86.6 kvadrat kilometrdən imtina etməliyik. Biz heç olmasa o 113 minə, heç olmasa məsələn deyək ki, 94 minə məsələn deyirəm. Ancaq ən azı biz 100 mübahisəliyə görə ən azı 100 minə. Hətta dedim ki, fəlsəfə institutunda bir çox əməkdaşlarımız deyirlər ki, yəni Faiq müəllim bu beynəlxalq hüquqları, beynəlxalq standart qaydaları biz mən belə yazanda pozuram. Yəni Ermənistanın ərazisində iddia edirəm. Əziz qardaşım, beynəlxalq hüquqların pozulmasından söhbət getmir. Bir hüquqi presedent var. Yəni biz 100 il bundan qabaq ortaya bir sənəd qoymuşuq. Hətta bununla bağlı zaman-zaman İrəvanın verilməsi ilə bağlı da haqsız cümhuriyyət tamamilə doğrudur. Hətta dövlət başçısı səviyyəsində də haqsız ittihamların şahidi olmuşuq. Fakt budur ki, həmin dönəmdə Azərbaycanda dövlət yenidən yarandı. Zaqafqaziya seyminin buraxılması, Qafqaz Birliyinin artıq gerçəkdə alınmaması və gürcülərin öz dövlətlərinin yaradılmasının sonucu idi Azərbaycan Xalq Cumhuriyyətinin və yaxud da Azərbaycan Cumhuriyyətinin yaranması. Yəni, söhbət bundan gedir ki, biz həmin dönəmdəki sərhədlərimizlə bağlı, yəni Cumhuriyyətimiz, bugün varisi hesab etdiyimiz özümüz Cumhuriyyətimiz o sərhədlər daxilində yaranıb. Sovetlər dönəmində zaman-zaman Naxçıvandan, Dağlıq Qarabağdan, Qazaxdan verdilər, o başqa məsələ. Bax, onun üzərində dayanmalıyıq. Niyə beynəlxalq hüququn pozulmasıdır? Yəni, aydın məsələdir ki, artıq insanlarımızın şuurunda yavaş-yavaş, yəni, baxın, dilimizin adı türk dilidir. Başqa cür də ola bilməz. Yəni, əgər 1918-ci ildə bu cümhuriyyəti yaradan kişilər, bu dövləti yaradan kişilər dilin adını rəsmi olaraq, məsələn deyirəm, Xəzər dili elan eləsəydilər, yəni, bəlkə orada deyərdilər, nədən Xəzər dili? Məsələn deyirəm, Azərbaycan dili elan eləsəydilər, mən zərrə qədər şübhə etmirəm ki, əgər o zaman dövlətin dili Azərbaycan dili elan eləsəydilər, yəni, hamı çaşıb qalardı. Bu, nə demək istəyirsiniz? Yəni, necə yəni Azərbaycanda? Hətta bilirsiniz ki, dövlətin adının bir Azərbaycan dili olması, dövlətin adının bir Azərbaycan adlanmasına etiraz var idi o dönəmdə. Yəni, sözün açığı xüsusilə də demək olar ki, bir çox türk ziyalıları hesab edirdilər ki, Əmin Abid də bu yer gəlmişkən Gültəkin kimi tanıdığımız Əmin Abid də məqalələr yazırdı, başqalar da yazırdı ki, Azərbaycan olmamalıdır. Dövlətin adı türk sözündə ifadə olmalıdır. Məsələn, deyək ki, Qafqaz Türk Respublikası olmalıdır. Ən azı Oğuzistan olmalıdır. Nəyi demək istəyirəm? Çünki bugün də türkçəli ifadə Yəni, o zaman onun əsas mahiyyəti də bəllidir ki, yəni Azərbaycan milliyyəti ifadə etmir. Ancaq Məhəmməd Əmin Rəsulzadə. Yəni, çox siz deyirsiniz, niyə görə məsələn, indi Azərbaycanlılıq, türklüklə belə deyək də, bir bağdır, tamamilə doğru. Ancaq Sovet Rusiyası dövründə,
Eləcə də Pəhləvlər rejimi. Pəhləvlər rejimi eyni zamanda Sovet ideoloqları, mən hələ qərb ideoloqlarını demirəm, ancaq çünki ən çox burada kim maraqlı idi? Bu Azərbaycan və Türklük üzərində oynamaqda, Azərliyi çıxartmaqda, Azərbaycanlılığı tamam başqa, yəni Azərbaycanlılıq Türklüyü ifadə edir. Məhəmməd Əmin Rəsulzadə deyir, bunu Məhəmməd Əmin Rəsulzadə Qafqaz Türkləri əsərində deyir ki, Azərbaycanlılıq Türklük deməkdir. Yəni bunu başqa cür yozmağın mənası yoxdur. Azərbaycan sözünün, dövlətin Azərbaycan adlandırılmasını səhv etmirəmsə, Nəsib bəy Yusuf bəyli üzərində çox dayanıb. Yəni onun israrları. Rüfət bəy, deməli bu barədə deyirlər. Ki Nəsib bəy Yusuf bəyli yəni Azərbaycan adına. Ancaq mən bir şey deyim ki, Nəsib bəy Yusuf bəylinin Azərbaycan dövlətinin adının Azərbaycan adlandırılması ilə bağlı heç bir, yəni nə deyək ki, yəni heç bir qurultayda yoxdur. Niyə görə mən bunu deyirəm? Nəsib bəy Yusuf bəyli başqa bir təklifdə bulunmuşdu. Və bunu Məhəmməd Əmin Rəsulzadə Yeni Qafqaziya dərgisində yazdığı, onun ölümü il dönümü ilə bağlı yazdığı məqalədə dedi. Nəsib bəy Yusuf bəyli və onun partiyası Çar Rusiyasının tərkibində olan, yəni Azərbaycan türklərinin siyasi anlamda muxtariyyətini irəli sürmüşdü. Bəli. Yəni bu ideyanın müəllifi söhbət siyasi muxtariyyətdən gedir. Ancaq Azərbaycan adlansın, mən bunu yazmışam da, bir, yəni bu var. 1915-ci ildə Açıq Söz qəzetində və ondan öncə Yeni İqbal qəzetində Məhəmməd Əmin Rəsulzadə, ancaq var bu mənbə var. Məhəmməd Əmin Rəsulzadə deyir ki, niyə bir Abdullah İran, Tehranlı İranda yaşayan bir Abdullah özünə İran türkü deyir. Yaxud da niyə, məsələn, Qafqazda bir yaşayan Abdullah Zadə özünə Qafqaz türkü deyir? Yaxşı olmazmı ki, elə bunlar özlərinə Azərbaycan türkü deyilsin? Yəni, əslində, elə Rəsulzadə və Nəsib bəyli Azərbaycan Xalq Cümhuriyyətinin qurucuları kimi bəli. Hər zaman fikirləri bir-birinin üstündə. Bunu üzr istəyirəm, Məhəmməd Əmin Rəsulzadə ilə o həmən Yeni Qafqaziya dərgisində Yusuf bəylinin anımına yazdığı məqasına deyir ki, bizdə deyir Azərbaycan Azərbaycan türklərinin muxtariyyəti, istiqlali məsələləri deyir, bizdə eyni vaxtda doğmuşdu. Hı-hı. Bunu yazır, 1914-15-ci illərdə o Bakıya gəlirdi Nəsib bəy Yusuf bəyli, bizim Açıq Söz qəzetinə gəlirdi, çünki Açıq Söz qəzeti 1915-ci ilin birisiniz ki, oktyabrında qurulmuşdu. Biz deyir, eyni şeyləri müzakirə edir. Yəni bizdə deyir, bu Məhəmməd Əmin Rəsulzadənin böyüklüyüdür. Məhəmməd Əmin Rəsulzadə Nəsib bəy Yusuf bəyliyə həmişə olduğu kimi, hətta dediyimiz kimi, deyir ki, siyasi olaraq Azərbaycan muxtarı olmalıdır. Yəni Azərbaycan türkləri muxtariyyət almalıdır Çar Rusiyasının tərkibində deyir, bu iddianı Nəsib bəy Yusuf bəyli sürmüşdür. Bəli. Təbii ki, çünki onun da partiyası Ədəmin mərkəzi. Sonra da birləşdirilər. Bəli, bəli. Ona görə də birləşdirilər. Bəli. Və birləşəndən sonra da sona qədər bir-birinə hər zaman sayğı olur. Hər biri. Ümumiyyətlə, mən bugün mənim üçün niskil bir də odur ki, yəni 28 may ilə bağlı, mən istəyərdim bununla bağlı da sizin fikrinizi soruşum. Cümhuriyyət qurucularımıza münasibətlə bağlı cəmiyyətimizdə, yəni əsasən mövcud iqtidar tərəfindən sərgilənən münasibət mənim üçün niskildir. Siz necə düşünürsünüz? Sözün açığı, bax, siz dediniz, niyə görə yanılmıramsa, bəlkə verilişdən öncə dediniz ki, 28 may bayram əfvar ruhiyyəsi, 28 may ilə bağlı sorğulara belə çox da, necə deyərlər, intensiv, çox da belə aktivlik nümayiş olunmur. Bu, əslində, 100 illikdə də biz bunu, hətta, necə deyərlər, Ermənistan və Gürcistanla müqayisədə, mənim də düşüncəm budur, bizim 100 illik bayramımız çox da möhtəşəm olmadı. Bu, şad olsun, Şirməmət Hüseynovunda etirazı. Çox ciddi etirazı var. Yəni, həmən məsələdir. Bilirsiniz, mən həlbəttə Azərbaycan dövlətini, bütövlükdə Azərbaycan hakimiyyətini bir mənalı şəkildə iddiam etmirəm ki, onların hamısı belə deyək də, 7-dən 77-yə bu məsələdə bir canə münasib. Ancaq əsasən elədir, çox təsvir olsun. Yəni ki, demək istədiyimiz odur ki, son zamanlarda sanki yəni Məhəmməd Əmin Rəsulzadənin 130 illik yubileyi keçirilsin, Əhməd Bəyoğlunun deyək ki, 150, nə bilim, Əli bəy Hüseynzadənin yubileyləri yəni keçirilsin. Ancaq biz bir şey hiss edirik ki, Sovet Rusiyası dövründə yazıb yaratmış, yaxud da ictimai xadim olmuş, mütəfəkkirlər olsun, dövlət xadimləri olsun, onların yubileyləri deyək, onların nə bilim,
Digər məsələləri belə götürəndə daha təmtəraqlı hiss olunur. Nəyin ki, cümhuriyyət liderləri, hətta bəzən insanlarda bəzən belə bir təsirat yaranır ki, az qala yəni, 28 may ruhundan daha çox, xüsusilə də son dövrlərdə, son illərdə 28 may ruhundan sanki bir 27 aprel, yaxud da elə deyək də, 28 aprelə doğru daha çox belə deyək, istiləşmə hiss olunur. Bu, Azərbaycan türkləri, Azərbaycan xalqı üçün çox-çox təhlükəlidir. Yəni, yeni bir nəsil, deyək ki, biz yeni bir nəsil yetişdirmək istəyirik ki, o 28 may fəlsəfəsi, istiqlal fəlsəfəsini yələnsin, ancaq içimizdə və xaricimizdəki qüvvələr sanki əksinə proses gedir. Gəlmişkən, bu çox təəssüf doğuran haldır. Belə bir kanalın üç olaraq belə bir sorğu keçirmişik. Dəyərli millətimiz, 28 may Cümhuriyyət günümüzlə bağlı hazırda hansı addımların atılmasını dəstəkləyərdiniz. Deməli, iştirak eləyənlərin 71%-i, yəni əksəriyyəti Məhəmməd Əmin Rəsulzadənin Bakıda heykəlinin qoyulmasını tələb edir, 10%-i Cümhuriyyət qurucularının qürbətdəki məzarlarını Bakıya gətirmək, Cümhuriyyət qurucularından xatirə kompleksinin yaradılması yenə 10%, Cümhuriyyətin qurulması ilə bağlı serialın çəkilməsi 3%, məni maraqlandırmır 6%. Bu, məni maraqlandırmır 6% bütün sorğularda var. Yəni, cəmiyyətin belə deyək, passiv hissəsi, cəmiyyətin biganə, laqeyd hissəsi təbii hər zaman olur. Amma 94% Cümhuriyyət qurucularına sayğının göstərilməsini israr edir və təklif olaraq da ən böyük təklif Rəsulzadənin Bakıda heykəlinin qoyulmasıdır. Yeri gəlmişkən, son günlər Nərmanovun heykəli ilə bağlı da cəmiyyətdə bir təşəbbüslər var. Özəlliklə, Gəncə üsyanı ilə bağlı 31 may tarixli Nərmanovun müraciəti cəmiyyətdəki o Nərmanovla bağlı olan pozitiv fikirləri də alt üst elədi və göstərdi ki, Nərmanov da elə Əl-Heydər Qarayevlə, həmin Sultanovla, Çingiz İsmail, Çingiz İldırım var. Çingiz İldırım, bəli. Və eyni zamanda ki, Bakıya gələn Levandovskilərlə, Serebrovskilərlə bərabər Azərbaycan xalqının qanının axıdılmasında, Gəncə üsyanının minlərlə şəhidin qanının axıdılmasında pay sahibidir. Ona görə bunu biz deməyə borcluyuq. Siz bu sorğunun cavabına necə real baxırsınız? Həmən mən sizə elə onu demək istəyirdim ki, bu qədər ki, belə götürəndə, yəni bizim cümhuriyyətimiz, cümhuriyyət liderləri ilə bağlı sözün açığı televiziyalarda, belə deyək də, xüsusən də rəsmi, yəni bir münasibətlərdə o qədər də ürək açan olmasa da, ancaq xalqın, xüsusən də yeni yetişən nəslin nə qədər buna, yəni belə deyək, başqa yönə çəkmək istəyir, ancaq bacarmırlar. Çünki yeni nəsil, əlbəttə yeni nəsil müstəqil yaşamaq istəyir. Heç bir köləliyi qəbul etmək istəmir. Onlar yeni nəsil görür ki, onlara müstəqilliyi dadızdıran Rəsulzadələrdir, Xoyskilərdir, Yusif bəylilərdir, Nərmanovlar deyil. Çingiz Yıldırımlar deyil, yaxud da ki, həmin Sultanov, Aynə Sultanov deyil. Ancaq burada bir təzad var yenə də, yenə də deyirəm. Bir yandan Nərmanovun heykəli təmir olunur, yenidən yerləşdirir. Nərmanovun adına yenə də metro var. Aynə Sultanovanın, deyək ki, yenə də onun parkı açılışı olur və o təmir olunur. Bilirsiniz, bu bir-birinə tamam, yaxud da ki, üzr istəyirəm, Böyük Vətən Müharibəsi, halbuki bu anlaşı mən qətiyyən qəbul edirəm. Böyük Vətən Müharibəsi adı altında, deyək ki, yubiley maydalı təsir olur. Bu 5-ci kolon məsələsini tez-tez ortaya atırlar. Verilişimizin də sonuna... Bu çox təzaddıdır yəni. 2 dəqiqə qalıb. Mən istəyərdim ki, siz elə düşünmürsünüzmü? Elə gerçək 5-ci kolon düşüncəsini cəmiyyətə aşılayan mövcud iqtidarın atdığı bu addımlardır. Siz elə düşünmürsünüzmü? Yəni, mən tam deməzdim ki, tövrükdə iqtidardan, ancaq iqtidarda bəli, iqtidarda sözün açıq iqtidarın mühüm bir qanadı. Mən zəif də deməzdim. İqtidar daxilindəki mühüm bir qanad məhz cümhuriyyət ideyalarını, cümhuriyyət dəyərlərini deyil, Sovet Azərbaycan dəyərlərini, dolayısıyla da Rusiya, indiki Rusiya Federasiyasını dəstəkləyici, deyək ki, məsələləri ortaya qoyur. Bu, hər addımda üzr istəyir. Son günlər, yəni may ayının 9-u səhvidirəm, səhvin dönəmdə idi. Ermənistan başnaziri Nikol Paşinyan Rəsulzadənin vaxtı ilə Alman faşistlərlə əlaqəli olması haqqında müəyyən güya sənədlər ortaya qoymuşdu. Çox təəssüflər edirəm ki, zaman-zaman Azərbaycanda da Araz Əlizadələr, Naqif Həmzəyevlər və bu siyahını uzatmaq olar. Rəsulzadəyə qarşı dil uzatmışdılar və burada fikirlər üst-üstə düşdü.
Mən çox üzüntü sizlə demək istəyirəm ki, bu insanlarla biz bir vətəni bölüşürük ki, həmin insanların fikirləri ilə Nikol Paşinyanın fikri də üst-üstə düşür. Ona görə, məncə siz də mənlə razılaşarsınız ki, deyəndə, danışanda düşmənin sözü ilə üst-üstə düşə biləcək heç olmasa fikirlər aşılamayacaqdır. Onda siz də həmin düşmənin etdiyi qədər Azərbaycan xalqına xəyanət etmiş olacaqsınız. Əziz izləyicilər, proqramımız sona çatdı. Bir daha 28 mayımız mübarək olsun deyərək verilişimizi sona çatdırırıq. Sağ olun, sağlıqla qalın.